Sizinlə mən Cəlal Hüseynov, Work and Travel Amerika proqramına qoşulan tələbələr üçün bir informativ slide-show formasında video hazırlayıram. Bu videonun əsas mövzusu Amerikaya getmədən öncə çantaya nələr qoymalıdır. Onu qeyd edim ki, bu videoda mən öz şəxsi məsləhətlərimi sizinlə paylaşacağam və mənim burada qeyd etdiyim listlər şəxsi ehtiyaclarınıza görə sizin dəyişə bilər. Və mənim listim, mənim təklif edə biləcəyim list isə indi qarşıdadır. İlk öncə çantaya qoyulası ilk bir şey bu bayraq olmalıdır düşünürəm ki. Çünki siz ora getdiyiniz zaman sizdə vətənpərvərlik hissləri daha da böyüyəcək. Nə qədər vətənpərvər olmasanız belə, yəni sizə əmin edirəm ki, siz orada Azərbaycanı çox müdafiə etmək istəyirsiniz və özünüz görəcəksiniz ki, müxtəlif ölkələrdən tələbələr var və siz hər zaman Azərbaycanı müdafiə edib və Azərbaycanın yaxşı tərəflərini insanlara çatdırmaq istəyəcəksiniz. Bundan əlavə, siz orada görəsiniz ki, digər tələbələr də özlərinə bayraqlar gətirirlər, mədəniyyət gecələri falan olduğu zaman siz Azərbaycanı orada bayraq vasitəsilə təmsil edə bilərsiniz. Digər bir məqamlardan biri, sizi əsəbləşdirəcək məqamlardan biri, onu deyim ki, Amerikanların çoxusu Azərbaycanı tanımır. Təəssüflər olsun ki, yəni Azərbaycanın harada yerləşdiyini, ümumiyyətlə belə bir ölkənin mövcud olub olmadığını bilmirlər. Və sizin bu proqramda rolunuz isə ölkəni Amerikada təmsil etmək və tanıtdırmaqdan ibarətdir. Həm də ona görə də siz Amerikanların ölkəni tanımamağını eşidəndə biraz əsəbləşəcəksiniz deyə siz nəyə görə biz tanımır? Türkiyəni tanıyırlar, ətraf ərazilərdə olan digər ölkələr tanıyırlar, İranı tanıyırlar, amma Azərbaycanı tanımırlar. Ona görə də siz bayraq götürürsünüz və Azərbaycanı orada təmsil edəcəksiniz. Mənim listimdə ilk öncə sizə təklif etdiyim ilk bir şey Azərbaycan bayrağıdır. Ölçüsündən asılı olmayaraq götürə bilərsiniz. Qaydanda bunu işlədiyiniz yerdə də buraxa bilərsiniz ki, yadigar kimi onlarda qalsın. Digər görüləsi şeylər isə kiçik Azərbaycandan suvenirlər götürə bilərsiniz. Hansılar ki, xaladenikın üstünə soyuducunun üzərinə yapışdırılır və yaxud da suvenirlər, kiçik geyim materialları, çox kiçik hədiyyələr ki, siz bunu orada olan öz iş yerinizdə, employerinizə hədiyyə verə bilərsiniz və yaxud da orada olan digər ölkələrdə olan tələbələrə buna hədiyyə verə bilərsiniz. Qeyd edim ki, bunu da eləməyə dəyər. Sonra gələk əsas məsələlərə. Geyim özünüzlə də geyim götürməyiniz məsləhətdir. Qeyd edim ki, Amerikada geyim Azərbaycanla nisbətən ucuzdur və özü də siz brend məhsulları orada çox yaxşı ucuz qiymət ala bilərsiniz. Bundan əlavə çox geniş geyim imkanları var ki, yəni siz mola girdinizsə, sizi əmin edirəm ki, siz bir çox şeylər almaq istəyəcəksiniz. Özünüzü saxlayacaqsınız ki, almayasınız. Ona görə seçim də çoxdur, keyfiyyətli və gözəl geyim məhsulları da çoxdur. Ona görə də gedərkən özünüzlə az geyim götürün ki, qayıdan zaman onları yəni Amerikada qoymayasınız. Çünki bagajınız ağır gələ bilər aldığınız yeni geyimlərə görə. Mənim məsləhət listimdə t-shirt götürün 3-4 dənə yay aylarıdır. Qolu uzun köynək mütləq götürün. Orada hava dəyişkən olur və müəyyən qədər hava soyuq, müəyyən günlər ərzində hava soyuq keçdiyi zaman qolu uzun köynək sizin köməyinizə gələcək. Jilet və yaxud da jaket götürün. Bu kapşonkalı olsa daha əla olar. Yenə də yağışlı hava şəraitində və soyuq hava şəraitində siz bununla özünüzü sığorta etmiş olacaqsınız. Alt paltarları mütləq götürün. Corab da həmçinin. Çimərlik geyimi götürün, çünki orada siz həm okeana gedə bilərsiniz və yaxud da hovuz varsa, hovuzda çimmək üçün siz çimərlik geyimlərindən istifadə edəcəksiniz. Bu çimərlik geyimləri adətən şortik formasında olur, yəni çox rahat, geniş formada. Bu listə əlavə edəcəyim, burada ekranda görmədiyiniz, amma deyəcəyim bir şey də kapşonkadır ki, yəni üzr istəyirəm, kepkadır ki, siz günlük hava şəraitində ondan istifadə edə bilərsiniz. Eynək də həmçinin gün eynəyi. İsti hava şəraiti olacaq Amerikada yaylarında və gün eynəyi sizi gözlərinizi şüalardan qoruyacaq. Çöldə geyinmək üçün şortik götürün. Mənim məsləhətim şalvardan uzaq olun. Çünki şortik daha rahatdır. Özünüz də orada görəcəksiniz ki, bir çox insanlar şortik geyinir və heç kim sizə şortik geyinizə görə söz atmayacaq və yaxud da ilişməyəcək. Ona görə tam sərbəst olun, rahat bir geyim forması seçin. Şortikin də sayı bacardığınız qədər 1-3 ədəd götürün və yaxud da oradan da ala bilərsiniz.
Rahat ayaqqabı da götürün, çünki yəni əsas məsələ burada rahatlığınızdır və rahat ayaqqabı dedikdə burada sneakers və yaxud da krossovkaları nəzərdə tuturam. Bir cütü ayağınızda geyinə bilərsiniz və bir cütü özünüzlə götürə bilərsiniz və yaxud da elə birbaşa özünüzlə geyinə bilərsiniz və rahat tapçıqanız da olsun. Ola bilər orada evdə qısa məsafələri getdiyiniz zaman və yaxud da işinizdə ola bilər ki, tapçıqa geyinməyə icazə versinlər və siz onunla da orada çalışa bilərsiniz. Gedərkən aeroporta getdiyiniz zaman isə mənim məsləhət görəcəyim geyim forması bundan ibarətdir. Şalvar geyinin, üzərinə tişört, sonra əlinizdə bir jaket götürün, yəni kapşonka olsa əla olar və rahat ayaqqabınız olsun. Bunları nəyə görə deyirəm? Misal üçün, isti hava şəraitində siz şalvar və tişörtlə gəzəcəksiniz, amma hava nisbətən soyuq olarsa, siz jaket də onun üzərində geyinirsiniz və özünüzü sola salırsınız. Bundan əlavə deyim ki, əgər siz həm əl çantası ilə gedirsiniz və həm də bagajla gedirsinizsə, yuxarıda qeyd etdiyim geyimlərdən, misal üçün bir dənə tişörtü, misal üçün müəyyən qədər bir-iki alt paltarı, bir-iki corabı və məsəl üçün şort 2 əl çantanıza da qoyun ki, ola bilər sizin bagajınız Amerikada itə bilər, yəni yolda itə bilər, gecikmə baş verə bilər ki, siz iş yerinizə çatdığınız zaman müəyyən bir həftə ərzində bagajınız sizin ünvana gəlib çatana kimi həmin geyim vasitələrindən özünüzü idarə edə bilərsiniz. Bu mənim geyim barədə olan məsləhətlərim. Gigiyenik əşyalar mütləq götürülməlidir. Xüsusilə də dərmanları da qeyd etməliyim. Özünüz üçün mini bir aptek yaradın. Çünki Amerikada dərman adları həm fərqlidir, həm də ki, bir çox yerlərdə reseptsiz onlar satılmırlar. Ona görə siz Azərbaycandan bildiyiniz, istifadə etdiyiniz dərmanları özünüz üçün fövqəladə vəziyyətlərə qarşı götürün. Buna aiddir ağrıkəsici dərmanlar. İstənilən dərman növləri vardır ki, istənilən növ ağrını kəsirlər və bunu mütləq götürün. Orada ola bilər ki, bir şey baş versin və siz bunu istifadə edə bilərsiniz. Qrip üçün dərman götürün, hər ehtimala qarşı xəstələnsəniz, orada daha sürətli formada bu dərmanı qəbul edərək sağala bilərsiniz. Leykoplasterlar götürün, kiçik yaralarınız ola bilər və bunu örtmək üçün sizin mini aptekinizdə bu olsa, siz daha rahat olacaqsınız. Qızdırmaya qarşı da dərman götürməyi unutmayın. Qeyd edim ki, ondan sonra gəlir gigiyenik əşyalar. Yalnız əl çantası ilə gedirsinizsə, müəyyən qədər bu gigiyenik əşyalarda limit ola bilər. Çünki aeroportdan mayenin limiti var və yaxud da kəsici və deşici alətləri buraxmaya bilərlər. Ona görə əgər bagajınız varsa, bunların hamısını götürməyinizi məsləhət görərdim. Bunlar arasında şampun götürün, tərəş ləvazimatları, dezodorant, gün kremi mütləq götürün. Gün kremi, havalar isti olur və xüsusilə lifeguard olacaq tələbələr ilk həftələrdə trening zamanı günün altında olacaqlar və ilk həftələrdə qaralmamaqdan ötürü mütləq gün kremi götürün. Dırnaq tutan və qayçılar da götürə bilərsiniz əgər istəsəniz. Əgər bagajınız varsa götürməyin. Ev əşyalarına gəldikdə, bunu öz employerinizdən, iş yerinizlə dəqiqləşdirin ki, sizə bunlar təqdim olunacaq ya yox. Qab-qacaq, qaşıq, çəngəl götürməyin, ehtiyac yoxdur. İş yerinizdən təmin olunmasa belə oradan ucuz qiymətə ala bilərsiniz. Ola bilər yataq dəsti götürəsiniz, yataq dəstəyində pastel, balıqçızı və s. məsələ tuturam. Bunu da employer ilə dəqiqləşdirin və yaxud da istəsəniz evdən adisini götürə bilərsiniz. Orada istifadə edib Azərbaycana geri qayıdan zaman ya da onu orada buraxıb Azərbaycana onsuz qayıda bilərsiniz. Dəsmallar götürün, əl üz dəsmalı və yaxud da çimmək üçün, qurulanmaq üçün dəsmal. Və çay sevənsinizsə balaca çayını götürə bilərsiniz. Əl bagajına gedirsinizsə götürməyə ehtiyac yoxdur, amma bagajınız varsa, siz bunu götürə bilərsiniz çay dəmləmək üçün. Amerikada bunu müəyyən qədər tapmaq çətindir. İstəsəniz özünüzlə dəmləmək üçün çay da götürə bilərsiniz. Digər vurğulamaq istədiyim məqam isə burada Amerikada sistem toplar biraz fərqlidir. Bu gördüyünüz sağdakı Amerikada olan toplar üçündür. Soldakı isə Avropa standartlarıdır. Ona görə sizin hər hansısa bir Avropa standartında uyğun olan bir alətiniz varsa, siz onu Amerikada istifadə etmək üçün mütləq bundan götürməlisiniz və bunu şəkildə daha yaxından qoyuram. Çünki Amerikada bütün toplara bu formada daxil olur. Ona görə siz bunu konverter eləyəsiniz və Amerikada istifadə edə biləcəksiniz. Mütləq gedərkən üzərinizdə sənədləriniz olmalıdır. Çünki sərhəddə bu sənədlərdən biri olmasa, sizi sərhəddən içəri buraxmaya bilərlər Amerikaya. Baxmayaraq ki, siz proqramda hər şeyiniz hazırdır. Bu sənədlər pasport və viza, pasportun üstünüzdə olur. DS-29 originalı mütləq əl çantanızda olur. Sərhəddə təqdim edəsiniz.
sığortanız e-maillərinizə göndərilib, onları print eləyin. Orada 2 fayl görəcəksiniz. Interexchange tələbələrinə müraciət edirəm. Digər agentliyin tələbələri isə bunu öz agentstvaları ilə dəqiqləşdirə bilərlər. Interexchange tələbələri 2 fayl var. Biri broşurdur. Orada hansı nələrin daxil olduğunu göstərir. Digəri isə sizin nömrənizdir, səyahət sığortası nömrəsi və siz həmin bir səhifəliyi də print eləməlisiniz və özünüzlə götürməlisiniz. Job offer mütləq üstünüzdə olsun. Interexchange tələbələri bunu online akkauntlarından print eləyə bilərlər. Onu da qeyd edim ki, bu sənədlərin orijinalları mütləq, orijinallar deyəndə burada əsasən pasport və vizanın, pasportun və DS-2019 orijinallarını nəzərdə tuturam. Mütləq üzərinizdə olmalıdır. Digərlərinin kopyaları da üzərinizdə olsun. Bundan əlavə bu orijinalı olan məhsul sənədlərin də kopyasını çıxarın və qırağa qoyun. Hər hansı bir itirsəniz bunları və yaxud da ki, orada gəzərkən üzərinizdə götürmək istəsəniz, DS-2019-un orijinalını yox, Amerikanın içində gəzdiyiniz zaman bunun kopyasını gəzdirə bilərsiniz. Amma bir daha qeyd edirəm, sərhəddə yaxınlaşdığınız zaman siz bu sənədlərin hamısı sizin üzərinizdə olmalıdır, əl çantanızda olmalıdır. Bu qədər. Diqqətinizə görə təşəkkürlər. Nə qədər sualınız yaranarsa, bizim Facebook səhifəmizə yaza bilərsiniz. Ünvanını görürsünüz burada. Və yaxud da bu videonun altında qeyd edə bilərsiniz. Bu yeni bir videomuzu da paylaşacağım. Bu video Amerikaya çatdığımız ilk günlərdə nələr etməklə bağlıdır. Ona görə də YouTube kanalımızı izləyə bilərsiniz və yaxud da subscribe ola bilərsiniz ki, videolar paylaşdıqda sizin qarşınıza çıxsınlar. Təşəkkürlər, minnətdaram.